Bu gün yenə Ermənistan ordusu atəşkəsi pozmuşdur. Azərbaycan ordusu hal-hazırda cavab atəşi ilə düşməni geri çəkir. Hal-hazırda bir neçə ərazidə Ermənistan tərəfindən əraziləri boşaltma işləri gedir. Ermənistan tərəfindən bizim bir hava helikopterimiz vurulsa da şəhid olan yoxdur. Amma ordumuz Ermənistan tərəfinin 12 ərazisini bombardıman edib. Ermənistan tərəfinin rəsmi açıqlamasına görə öldürülən erməni zabit və əsgərləri Hovhanes Gevorgyan, Edgar Arsuyuyan, Artur Sarkisyan, Sergey Nanyan, Slavik Varosyan. Ermənistan mətbuatının iddiasına görə hal-hazırda Azərbaycan ordusu tərəfindən bombardıman edilən ərazilər Xankəndi, Ağdam, Xocavənd, Qubadlı. Ermənistan ordusu Tovuz ərazisindən ağır silah və raketlərini geri çəkərək Xankəndiyə doğru aparır. Düşmən mediasına görə Xankəndi şəhəri yenidən bombalanır. Düşmən mediası olan Arminfo-ya görə Ermənistan ordusunda ən az 19 itki var. Ermənistan ordusu simil sistemlərin ön cəbhəyə göndərir. Rusiya Xarici İşlər Nazirliyinin məlumatı. Tərəfləri dərhal atəşkəs elan etməyə və sülhü qorumaq üçün danışıqları dəvət edirik. Türkiyə Xarici İşlər Nazirliyi Ermənistan beynəlxalq hüququ pozur və etdiyi qanunsuz hərəkətlərə görə öz cəzasını alacaq. Qeyd edək ki, Xankəndi şəhərində həyəcan siqnalı verilir. Əhalinin bunkerlərə getməsi tələb edilir. Qeyd edək ki, səhər saatlarına olan məlumata görə Rusiyadan Ermənistana daha bir silah təyyarəsi gəldi. Silahlar sentyabrın 23-də Ulyanovsk şəhərindən Rostova gətirildi. Bugün isə təyyarə Xəzər dənizi və Türkmənistan üzərindən keçərək İran ərazisindən Ermənistanın Gümrü şəhərinə çatdırıldı. 27 ildən sonra gözlənilən şad xəbərlərdən biri. İşğal altında olan vacib yüksəkliklər azad edildi. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin mətbuat katibi Polkovnik Leytenant Anar Eyvazov deyib. Hazırki məlumata görə Füzuli rayonunun Qaraxanbəyli, Qərivənd, Kənd Horadiz, Yuxarı Abdurrəhmanlı, Cəbrayıl rayonunun Böyük Mərcanlı və Nüzgar kəndləri işğaldan azad edilib. Anar Rızayev bildirib ki, bundan əlavə Ağdər rayonu istiqamətində və Murov dağı silsiləsindəki hündürlüklərdə yerləşən düşmən postları darmadağın edilərək bir sıra hakim yüksəkliklər nəzarətə götürülüb. Döyüş əməliyyətləri davam edib. Bundan sonra Nikol Paşinyan bütün ölkə ərazisində səfərbərliyə elan etdi. Səfərbərliyə cəlb edilən və müdafiəyə hazırlaşan erməni əsgərlər üçün hal-hazırda Şuşa kilsəsində dualar edilir. Ermənistan Təhlükəsizlik Şurasının katibi Samvel Babayan: Artıq 4 məntəqəni itirmişik. 1-ci Qarabağ müharibəsinin terrorçu Daşnak veteranları Şuşaya yola düşür. İşğal altında ərazilərdə məskunlaşmış ermənilər Dağlıq Qarabağdan çıxmağa başlayıb. Alınan məlumata görə Rusiya Müdafiə Nazirliyinin AN-124-100 nəqliyyat təyyarəsi Gürcistan ərazisinə yaxınlaşan zaman onun Ermənistana uçuş istəyinə yox cavab verilib. Nəticədə təyyarə istiqamətini dəyişərək havaya qalxdığı hərbi aerodroma geri qayıdıb. Ordumuz bugün Ermənistan ordusunun 28 hərbi qulluqçusunu məhv edib. Ağbalyan Tigran, Yevorkyan Karin, Qasparyan Vaqe, Sarkisyan Saxriz, Qazaryan Arutyun, Simonyan Aram, Artyunyan Nare, Devokyan Ağası, Bədəlyan David, Grigoryan Hayk, Martirosyan Alex, Babayan Georgi, Tovmasyan Şant, Akopyan Henrik, Xatartyan Arman, Sarkisyan Narek, Qəribyan Artaşes, Ovakimyan Nüger, Haykyan Nikolay, Pogosyan Arman, Mikailyan Ağası, Gevorkyan Arut, Mazmanyan Sumbat, Keşişyan Arutyun, Marukyan Samvel, Mirzoyan Vage, Eliseyev Ohanez, Grigoryan Aram məhv edilib. Sentyabrın 27-sində baş verən toqquşmalar nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin az 16 hərbi qulluqçusu şəhid olub. Ruhları şad olsun. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan çıxışında bildirib, Ermənistanın işğal etdiyi Azərbaycan ərazilərini dərhal tərk etməsi ilə bölgə yenidən sülh və əminamanlığa qovuşa bilər. Polkovnik Vaqif Dərgahlı bildirir, Ermənistan ordusu ərzaq qıtlığı və dərman ləvazimatları çatışmazlığı ilə üzləşib. Ermənistan Diaspor İşləri üzrə Baş Komissarlığı orduya maddi yardım üçün yerli və xaricdə yaşayan ermənilərə müraciət edir. Müdafiə Nazirliyi bildirir, Ağdərə istiqamətində düşmənin artilleriya bölmələrinə
zərbələr indirilib. Yaşayış məntəqələrimizi atəşə tutan Ermənistan silahlı qüvvələrinin Ağdərə istiqamətində yerləşən artilleriya bölmələrinə zərbələr indirilib. Artilleriyaçılarımızın sərrəst atəşi nəticəsində ağır itkilərə məruz qalan düşmən bölmələri yerləşdiyi atəş mövqələrindən geri çəkilməyə məcbur edilib. Belə ki, qeyd edə bilərik ki, həmin artilleriya bölmələri Ermənistan ordusunun 5-ci dağıtıcı alayının tərkibindədir. Ermənistanın Rusiyadakı səfiri Vardar Topyanyan deyib. Ermənistan Dağlıq Qarabağ sakinləri üçün evakuasiya planı və humanitar dəhlizlər üzərində işləyir. Azərbaycana birbaşa dəstəyini ifadə edən ölkələr Türkiyə, Əfqanistan, Pakistan, Ukrayna, İraq tərəfləri danışığa çağıranlar ABŞ, Rusiya, İran, Fransa, İspaniya, Almaniya, Gürcüstan, Moldova, NATO, Avropa Şurası, BMT, ATƏT Ermənistana birbaşa dəstəyini ifadə edən ölkə Yunanistan Qondarma Dağlıq Qarabağ Müdafiə Ordusu komandirinin müavini Artur Sarkisyan deyir. Ermənistan tərəfinin 48 ölü və 200-dən çox yaralısı var. Qondarma Dağlıq Qarabağ Müdafiə Nazirinin müavini Artur Sarkisyan bildirib. Azərbaycan ordusu Vardenesdən gələn M11 yolunu ələ keçirib və Kəlbəcəri blokada şəraitində saxlayır. Ağdərə-Xankəndi yolunu bombalayaraq isə Ağdərinin mühasirə altında saxlamaq istəyir. Cəbhə müxbiri Heydər Mirzə qeyd edir. Ermənistanın arı postu məhv edilib. Ermənistanın müdafiə naziri David Tonayan təcili Qarabağa gəlib. BMT-nin Təhlükəsizlik Şurası bir neçə saat sonra Dağlıq Qarabağdakı vəziyyətlə bağlı təcili iclas keçirəcək. Ermənistan Səhiyyə naziri Arsen Trosyan bir qrup həkim ilə təcili Xankəndinə gəlib. Hal-hazırda Talış Ağdərə istiqamətində yer-göy sirkələnir. Bölmələrimiz ağır artilleriya atəşi ilə düşmən mövqələrinə zərbələr endirir. Respublikalıq Diagnostika Mərkəzi mövcud məsələlərlə bağlı könüllü qan vermək istəyənlərə müraciət edib. Qan vermək istəyən şəxslər üçün sentyabr 28-29 tarixlərində saat 9-dan 16:00-a dək aksiya təşkil olunur. Əlaqə nömrəsi 913. Jurnalist İlkin Muradov deyir, İlk dəfə Horadizə də keçə bildik. Burada vəziyyət daha ciddidir. Ağır döyüşlər gedir. Ordumuz Füzuli istiqamətində savaşır. Həmçinin qeyd edək ki, Ermənistan Müdafiə Nazirinin nümayəndəsi Arsun Ovanisyan brifinqdə deyib, Ermənistan ehtiyac yarananda İskəndər raket sistemlərindən istifadə edəcək. Türkiyənin Xarici İşlər Nazirinin başçısı qeyd edib, Azərbaycanın təkbaşına işğal altındakı torpaqlarını azad etməyə gücü çatır. Şəkildə bir neçə saat əvvəl Vardenes basar keçər ərazisində vurulan Ermənistan könüllərinin avtobusu göstərilir. Həmçinin qeyd edək ki, Azərbaycan ordusunun hərbçiləri erməni silahlı bölmələrinin bir neçə hərbi texnika və maşınlarını ələ keçirib. Müdafiə Nazirliyi qeyd edir. Tonəşəndə yerləşən erməni taborunun şəxsi heyəti müdafiə mövqələrini tərk edərək qaçır. Ermənistan 1-ci Ümumqoşun Ordusunun 10-cu Dağıtıcı Diviziyasının Tonəşəndə yerləşən 7-ci Dağıtıcı Alayının 2-ci Taborunun şəxsi heyəti ağır itkilərə məruz qalaraq müdafiə mövqələrini özbaşına tərk edərək qaçır. Rəsmi xəbər, ermənilər Füzuli istiqamətində xeyli itki verib. Azərbaycan ordusunun bölmələri Ermənistan silahlı qüvvələrinin Füzuli istiqamətində yerləşən 4-cü Taborunu ağır artilleriya atəşinə məruz qoyub. Ordumuz Ermənistan ordusunun 18-ci motosiklet diviziyasının 41-ci əlahiddə alayının komando məntəqəsində atəş zərbələri endirib. Şəxsiyyət arasında çoxlu sayda ölən və yaralanan var. Erməni alayının komandanlığı yaralıların təxliyəsi üçün kömək tələb edir. Ermənilərin məhv edilən S-300 müdafiə sistemi. Ordumuz möhtəşəm bir atış ilə 10-15 ermənini leş etdi. Cəbhə bölgəsindəki müxbir Məhəmməd Türkmən qeyd edir. Ordumuz irəliləyir. Düşmən ya məhv olur, ya da texnikasını qoyub qaçır. Erməni əhalisinin Xankəndini tərk etməsinə dair daha bir fotolar yayılıb. Azərbaycan ordusu hal-hazırda Qarabağ ərazisində eyni vaxtda 4 cəbhə açıb döyüşür. Xocavənd, Ağdərə və Füzuli istiqamətində ordumuz düşmənin müdafiə sistemlərini tamamilə məhv edib. Zəbrali istiqamətində isə müdafiə sisteminin yarmağa az qalıb. Ermənistan Müdafiə Naziri isə bildirib ki, Azərbaycan ordusunun hərbi qırıcıları hal-hazırda Vardenes rayonu ərazisindəki hərbi hissələr bombardman edir. Bu nə dərəcədə doğrudur bunu deyə bilmərik, amma düşmən bununla da döyüşləri Qarabağdan yayındırmaq istəyir.
döyüşlərin başlandığı gündən indiyənə qədər Xankəndi və Şuşada həyəcan siqnalı davam edir. Ermənistan mətbuatından verilən məlumata görə Paşinyanın oğlunun Qarabağdakı döyüşlərə könlünü getmək istədiyi, lakin anasının buna icazə vermədiyi bildirilir. Alınan məlumata görə 20 min erməni artıq Qarabağı tərk edib.